Azərbaycan gündəmini zəbt edən, günlərdir ki, trend videolar siyahısından düşməyən çeçenlərlə azərbaycanlılar arasında olan davanın son nəticəsi olaraq hər iki millətin bir araya gəlməsi və eyni süfrə arxasında hər kəsi sülhə dəvət etmələri görüntüləridir. Həmin video sujeti Kanal 13 olaraq yayımlamışıq. Bununla yanaşı, trend videolar arasında yer alan, bu sülh prosesində yaxından iştirak edən azərbaycanlı jurnalist Fuad Abbasovun ölümlə hədələnməsidir. Bu barədə jurnalistin özü məlumat verib. O, dünən gecə saatlarında video müraciət yayaraq bu işin arxasında ermənilərin dayandığını bildirib. Onun sözlərinə görə, bu real təhlükə son 2 ildir. Türkiyə və Azərbaycanın müxtəlif problemlərinin Rusiyada qabardılması, ölkəmizin reputasiyasının artırılması istiqamətində çalışması ilə bağlıdır. Həmin video müraciəti təqdim edirik. Ermənilər mənə qarşı bir kampaniya başladıblar, bir imza kampaniyası başladıblar və bu imza kampaniyasına görə mənim Rusiyada aparmış olduğum fəaliyyətləri millətlərarası bölücülük kimi dəyərləndirərək mənə məhkəməyə vermək istəyirlər, cəzalandırılmağımı istəyirlər və onlarla qədər olaraq bugün onların kilisələrinin birində, Olimpiski prospektdə olan kilisələrin birində jurnalist Fuad Abbasova qarşı imza kampaniyası başlayıb və kilisəyə gələn hər bir ermənilən bu imza kampaniyasında iştirak edilməyən tələb edirlər. Qeyd edək ki, Fuad Abbasov uzun illər Türkiyənin nüfuzlu informasiya agentliklərinin nümayəndəsi kimi Moskvada fəaliyyət göstərib. Hal-hazırda o, özünün qurduğu Misra təşkilatında fəaliyyət göstərir. Günün daha bir maraqlı xəbəri isə Sədərək Ticarət Mərkəzinin sahibi Yusif Qədimbəylinin ölkədən çıxardığı milyonlarla bağlıdır. Sədərək Ticarət Mərkəzinin sahibi Yusif Qədimbəyli bir il ərzində ölkədən 1,5 milyon dollardan çox vəsait çıxarıb. Sədərəkdə ticarətlə məşğul olan iş adamlarından zor xoş yığılan pullar Çexiyaya axır. Qeyd edək ki, Milli Təhlükəsizlik Nazirliyinin işində də Yusif Qədimbəylinin adı hallanıb. Onun Eldar Mahmudovla yaxın olduğu sabiq Milli Təhlükəsizlik Naziri şefini dəstəyini əldə etmək üçün Yusif Qədimbəylinin Eldar Mahmudova 10 milyon nəqd pul verdiyi iddia olunub. Həmin vaxtlar Qədimbəylinin arxasındakı gücdən istifadə edərək sahibkarlara qan utdurması sayəsində fantastik məbləğlərə sahibləndiyi və siyasi iddialara düşdüyü xəbəri də yayılmışdı. Bu məqsədlə onun kifayət qədər tanınmış, əslən Naxçıvandan olan bir müxalif siyasətçi ilə birlikdə təşkilat qurmaq istədiyi də bildirilirdi. Hətta 2015-ci ilin parlament seçkilərində deputat olmaq fikrinə düşən Qədimbəylinin siyasi hakimiyyətin sərt xəbərdarlığına belə məhəl qoymadığı vurğulanırdı. Ancaq Eldar Mahmudovun işdən çıxarılmasından sonra Qədimbəylinin dostlarının köməyi ilə bəraət almağa nail olduğu vurgulanır. Görünür, Qədimbəyli bağışlansa da siyasi hakimiyyətin etimadını itirib, buna görə 2016-cı ildən etibarən kapitalını xaricə daşımağa başlayıb. Hər halda 2016-cı ilə qədər fəaliyyətsiz olub və heç bir maliyyə əməliyyatı aparılmayan şirkətin birdən-birə 35 milyon 743 min kronluq aktivlərinin ortaya çıxması belə düşünməyə əsas verir. Hər zaman olduğu kimi, ölkə gündəmində şov-bizneslə bağlı xəbərlər trend xəbərlər arasında yer alır. Belə ki, artıq bir həftədən çoxdur Müğənnə Afət Fərmanqızının özünə bahalı avtomobil alması ilə bağlı olan xəbərlər gündəmdən düşmür. Müğənnə onun haqqında danışan şəxslərə sərt reaksiya verir. O, YouTube kanallarının birini sərt ifadələrlə yarı təhqir, yarı tənqid edib. Onun haqqında deyilən sözlərin kanalda video başlığa çıxarılmasına qəzəblənən müğənni YouTube kanalının rəhbərliyinin ünvanına ağır ifadələr işlədib. Həmin görüntüləri təqdim edirik. Kanal var, adı yadımda qalmadı. O kanalda şərait yaradıblar ki, bir qadın demək olarsa ona aqressiyalı və təhqirlərlə belə bir ifadə işlədir ki, bu afət şokolad korobkasının üstündən qalinvay günə tullanıb, atlanıb. O kanalın rəhbərinin arvadı atlanıb Qalinvagendən, özü də Qalinvagenlərə. Və onu danışan o qadın kimdirsə, o tullanıb yəqin ki, o yolları biz bilmirik. Mən 20 ilə yaxındır xalqın içərisində toylar oxuyuram və bu da mənim doğal haqqımdır ki, mən öz zəhmətimlə maşın alım. Amma o kanalı kim yaradıbsa, insanlar orada şərait yaradır təhqir olmağa. Həmin kanalın rəhbərinin arvadı gəzir Qalinvagenlərdə. Mən birində gəzirəm, o da öz zəhmətimlə almışam. Amma həmin kanalın rəhbərinin arvadı bütün günü Qalinvagendən düşür, Rensroverə minir, Rensroverdən düşür.